Mən Abdurrahmanov Pərviz Qədir qızı, Şamaxı rayonunun Dağbağlı kənd sakini. Mənim evladım Abdurrahmanov Cavar Faiq oğlu. Anadan gəlmə ürək qüsurundan əziyyət çəkir. Ağrıdan nə gecə yatır, nə gündüz yatır. Biz Azərbaycanda bütün xəstəxanalarda olmuşuq. Mənim evladıma əməliyyat deyiblər, o da xarici ölkədədir. Və bizim də ona heç bir imkanımız yoxdur ki, ona əməliyyat elətdirək. Biz hər yerə müraciət eləmişik və məktublar yazmışıq. O da tibbi sığortaya gəlir, o da deyir bizi göyü. Mən buradan üzümü tuturam Prezidentimiz İlham Əliyevə və bizcə Prezident Mehriban xanıma, Heydər Əliyev fondundan ki, bir ana kimi xahiş edirəm, köməkli istəyirəm. Mən Azərbaycan xalqından, analardan, bazılardan, xarici ölkədə yaşayan qardaşlardan, bazılardan köməkli istəyirəm. Mənim bu evladım əməliyyat olsun.